Müdafiə Nazirliyində aşkar olunan maliyyə pozuntuları ilə bağlı daha bir hərbi səbsedilib. Həyata keçirilən əməliyyat tədbirlərinin davamı olaraq Hərbi Hava Qüvvələrinin maliyyə xidmətinin sabiq rəisi polkovnik Cəlal Qasımov da tutulub. Ona cinayət məcəlləsinin 313-cü vəzifə saxtakarlığı, 179.4-cü məlum səmə xüsusilə küllimik dəyərdə ziyan vurmaqla, 341.2.1-ci vəzifə səlahiyyətləşmə bir qrup şəxs tərəfindən törədildikdə və 341.2.3-cü vəzifə səlahiyyətlərini aşma, ağır nəticələrə səbəb olduqda maddələri ilə ittiham elan edilməklə barəsində məhkəmənin qərarı ilə 4 ay müddətinə həbs qətimşə tədbiri seçilib. Hazırda istintaq tədbirləri davam etdirilir. Qeyd edək ki, bir neçə gün əvvəl Müdafiə Nazirliyində həyata keçirilən həbslərlə bağlı xəbər yayımlamışdı. Belə ki, Nazirlikdə qeyda alınma maliyyə pozuntuları ilə bağlı Maliyyə İdarəsinin rəisi Rapal Xəllov, Ənsalı Hərbi Sənə Maliyyə şöbəsinin rəisi Fəzail Əliyev, Quru qoşunları Maliyyə İdarəsinin rəisi Bayram Bayramov və Maliyyə İdarəsinin zabiti Ələzadə Vüsal Ədalətovlu həbs ediliblər. Ümumi zərərin 10 milyon manattan çox olduğu bildirilir. Hərbi hava qüvələrinin maliyyə xidmətinin sabiq rəisi polkovnik Cəlal Kazımov 1 milyon manattan çox məramısəmmədə ittiham edilir. Bildirilib ki, Bakı hərbi məhkəməsində müdafiə nazirliyində maliyyə pozuntularının aşırılması ilə bağlı hərbi hava qüvələrinin maliyyə xidmətinin sabiq rəisi polkovnik Cəlal Kazımov barəsində Həbs qətimlə tədbirin seçilməsi üçün İstindaq orqanının təqdimatına baxılıb. Hakim Camal Ramazanovun sədri ilə keçirilən prosesdə təqdimat təmin edilib. Cəla Kazımov barəsində 4 ay müddətində həbs qətimlə tədbir seçilib.